Bəti nağılımızın adı bu hansı quşdur adlanır. Biz bir qaz var idi. O çox düşüncəsiz və paxıl idi. Hamını qısqanardı, hamıyla dalaşardı, hamıya fısıldayardı. Ətrafdakılar da başını o yana, bu yana bulayıb və deyirdilər: "Qaza bir bax." Bir gün qaz gölməçədə üzərkən bir quyquşu görür. Onun uzun boynu qazın çox xoşuna gəlir. "Bax sən, kaş ki mənim də belə bir boynum olardı," deyə düşünür. Quyquşunun yanına gedir ki, ondan boynunu xahiş eləsin. "Gəl dəyişək, sənə mənim boynum, mənə isə sənin." Quyquşu da fikirləşir və razılaşır. Dəyişirlər. Qaz uzun quyquşu boynu ilə gəzir və bilmir ki, onunla neynəsin. Gah bu yana fırladır, gah o yana dartır, gah halqa formasına salır. Yenə də narahatdır. Onu görən pelikan gülməyə başlayır və ha-ha-ha-ha-ha-ha gülərək deyir ki, sən nə qazsan, nə də quyquşu. Qaz ondan inciyib fısıldamaq istəyirdi ki, pelikanın böyük torbalı dimdiyini görür. Və mənim də belə bir torbalı dimdiyim olardı deyə düşünüb, pelikana deyir: "Gəl dəyişək, sənə mənim qırmızı burnum, mənə isə sənin bu böyük torbalı dimdiyin." Pelikan gülür, amma yenə də razılaşır. Dəyişdilər. Belə dəyişmələr qazın xoşuna gəlir. Durna ilə ayaqlarını dəyişdi. Özünün pəncərləri əvəzinə durnanın nazik ayaqlarını götürdü. Qarğanın balaca qara qanadları ilə öz böyük ağ qanadlarını dəyişdi. Qaz tovuz quşunu razılığa gətirmək üçün isə çox dil tökdü ki, onun əlvan quyruğunu öz yöndəmsiz quyruğu ilə dəyişsin. Sonunda onu da razı sala bilir. Mehriban xoruz isə qaza öz pipiyini, saqqalını və eyni zamanda da quqquluqusunu da verir. Bu qaz indi heç kimə oxşamır. Durna ayaqları ilə yeriyib, qarğa qanadlarını gərəksizcə sallayıb, quyquşu boynunu da o yana bu yana dolayır. Bu an qarşısına bir qaz dəstəsi çıxır. Qaqa, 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 bu nə quşdur belə? Qazlar təəccüblənirlər. Qaz qışqırdı ki, mən qazam. Qarğa qanadları ilə çırpıb, quyquşu boynunu uzadıb, bütün pelikan boğazı ilə qarıldadı. Ququruqu! Mən hamıdan yaxşıyam. Yaxşı, sən əgər qazsansa, bizimlə gedək, dedi qazlar. Qazlar nohura getdilər. Qaz da onlarla. Bütün qazlar ot otlayır, qaz isə iri torbalı dimdiyi ilə əlləşir, vuruşur, otu otlaya bilmir. Qazlar gölməçəyə getdilər ki, üzsünlər. Qaz da onlarla getdi. Bütün qazlar gölməçədə üzür. Bu qaz isə sadəcə sahildə qaçır. Çünki durna ayaqları üzməsinə imkan vermir. Qazlar gülüşdülər. Qaqa, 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 qaqa. O isə onlara quqquruqu. Qazlar sahilə çıxdı. Və birdən hardansa bir tülkü peyda oldu. Bütün qazlar qaqqıldayıb uçdular. Bircə bu qazdan başqa qarğa qanadları onu qaldıra bilmir. Durna ayaqları ilə qaçmağa başladı. Amma tovuz quşu quyruğu ilə qamışlara dolaşıb qaldı. Bu an tülkü onu quyquşu boynundan tutub apardı. Qazlar bunu görüb, tülkünün üstünə uçub, onu hər tərəfindən dimdikləməyə başladılar. Tülkü də qazı buraxıb, tez qaçdı. Qaz dedi: "Qazlar, çox sağ olun ki, məni xilas etdiniz. İndi mən bilirəm ki, nə eləməliyəm." Qaz quyquşunun yanına gedib, onun uzun boynunu geri verdi. Pelikana iri torbalı dimdiyini qaytardı. Durnaya incə ayaqlarını, qarğaya qara qanadlarını, toz quşuya da onun əlvan quyruğunu, mehriban xoruza isə pipiyini, saqqalını və həm də quqquluqusunu da qaytardı. Və qaz artıq qaz kimi oldu, amma əvvəlkindən fərqli olaraq ağıllı və paxıl olmayan.